بسم الله الرحمن الرحيم. اللهم لا تخذلني فيه لتعرض معصيتك، ولا تزربني بسياط نقمتك، وزحزحني فيه من موجبات سخطك، بمنك وأيادك يا منتهى رغبة الراغبين. Altıncı günün duası. Allah'ım, bu ayda sənə qarşı olan itaatsizliyə görə məni tərk etmə. Məni intiqam qamçınla vurma. Məni sənin qəzəbinə səbəb olan şeylərdən uzaqlaşdır. Öz lütf və qüdrətinə xatir. Ey istəyənlərin istəklərinin sonu.